Abşeron rayonunda sahibkarlığın inkişafı üçün hər cür şərait yaradılıb. Prezident İlham Əliyevin tapşırıq və tövsiyələri əsasında rayonda bir sıra sahibkarlıq subyektləri öz işini günün tələbləri səviyyəsində qura bilib. Buna misal olaraq Məmmədli kəndində 15 ildir fəaliyyət göstərən Metalsan Qrup şirkətini göstərmək olar. 2004-cü ildən fəaliyyət göstərən Metalsan Qrup ölkəmizdə keyfiyyətli dam örtüklərinin istehsalı üzrə ixtisaslaşıb. Burada istehsal etdiyi hər bir santimetr dam örtüyünə 30 il zəmanət verilir. Dam örtüklərinin profnastil, adamant, Monterey modellərinin istehsalı ilə məşğulub. Bizim avadanlıqlarımız Avropa istehsalı olan Conceptual və Portugaliyanın Ancano şirkətlərinin avadanlıqlarından istifadə edir. Yüksək keyfiyyətli avadanlıqlardır və bütün Avropa sertifikatı almış avadanlıqlardır. Bu avadanlıqlarla istehsal etdiyi dam örtükləri bizə uzun ömürlü və dayanıqlı terapiyaların istehsal olunmasına köməkli göstərir. Düzgün idarə etmə sistemi və icra edilən uğurlu layihələr 15 illik təcrübə, intizam və keyfiyyəti özündə cəmləşdirərək uğurların hər keçən gün daha da artmasına səbəb olur. Bax, gördüyünüz bu terapiyanı hər hansı ölçü, müştərinin istədiyi ölçüdə istehsal edib verə bilirik. Yəni ki, 7 metrə qədər istehsal edə bilirik. Metalsan Qrup beynəlxalq standartlara cavab verən məhsullar istehsal edən yerli brenddir. Bir saat ərzində 400 ədəd 6 metrlik boru istehsal edən su sistemləri bölməsi tam gün ərzində 6000 metr uzunluğunda boru istehsal gücünə malikdir. Bir saatda 2 ton hər bir avadanlıq mal istehsal etmə gücünə malikdir. Ay ərzində isə 100 ton, 150 ton mal istehsal edirik və Azərbaycan bütün bölgələrində satış nöqtələrimiz var. Nizami Rəsulov, Kamil Quliyev, Dünya TV.